Salam aleyküm, əzizlər, mihrəbərlər. Ölməzdən, hətər ilə hata bəməzdən. Yenə bir gün açıq yüzümdən köşdürgən ikəməz. Yaşı haç yüz qəzət. Bəttə bəsəgəm, bəttə bəsəgəm, Allah gibi xüsab şükür. Allahını bergən rızqını deyir yapmaz. Həş üçün hər günü halkımızı xursançılık günü də xizmət deyirməz. Həmişə sizlərinə xizmət ilərdə bolu eləyik. Xonadan ilərdə toy bulsun, qam təşviş bulmasın. Yaş gün ilərdə babır paradis bulsun. Gönlümde bir türlü hayaller geldi, armanlar uzun, zamanlar geldi. Hanım sonra gene, hilaller geldi. Gelmedin bir güne, kızın gelmedin. Şüpheler gülümle yakar buldular. Bazı da azarlı çakar buldular. Damır damırımda akar buldular. Gelmedin bir güne. Bir takası ilə bozulmadan. Eyni şeylər. İlahi,
umr uzoq bo'lsin. Mana shunday xonadonda bugun chaqaloqimizdan yangi kelgan mehmonimizdan bor. Chaqaloqimizdan Alloh taolo umrini bergan bo'lsin. Ota-onasini baxti bilan qilib yiqsa, butun oilasini baxtiga sog' bo'lib katta yigit bo'lib o'ssin. Prezident bo'lsin, prezident bo'lsin. Ana shu uchun hozirgi xizmatlarimiz mana shu yerda o'zimga o'xshaydigan. Nomlardan tashrif. Sizlarga syurpriz. Syurpriz qildik. Ozgina kayfiyatlarni ko'tarib. Mana shu sahna. Hamma karantinda to'yda to'lyot. Aytadi-yu, ayollar men zirak bir deb yuzlaydi. Faqat ish ko'p mumkin emas, semirib ketasizlar. Ana shu uchun chiqib qo'ymaymiz. Bayramlarimiz qachon? Bayramlar muborak bo'lsin, tug'ilgan kunlar muborak bo'lsin. Boshlaymiz. Marhamat. Sözü sıfat bilan yürüyün. Qani ketdi. Sizlar uchun shu